Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvləri. Bugünkü bizim mövzumuz maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatdır. Ekranda gördüyünüz kimi biz bu hesabatı müzakirə edəcəyik. Maliyyə fəaliyyətinin nəticələri haqqında hesabat. Dövr üzrə mənfəət və ya zərər. Büdcə təşkilatları üçün milli mühasibat kodu standartı digər tələbinin göstərildiyi hal istisna olmaqla hesabat dövrü ərzində tanınmış bütün gəlir və xərc maddələri mənfəət və zərər haqqında hesabatda əks olunmalıdır. Digər büdcə təşkilatları üçün milli mühasibat kodu standartları bu standartda açıqlanmış gəlir və xərc anlayışına uyğun olsa da, adətən mənfəət və zərər haqqında hesabatdan çıxarılan gəlir və xərc maddələrini əhatə edir. Deməli, maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatda təqdim edilməli olan informasiya aşağıdakilərdən ibarətdir. Gəlir, xərclər, iştirak payı metodu ilə çota alınmış birgə və asılı müəssisələrin mənfəət və ya zərərində əsas təşkilatın payı, aktivlərin xaric edilməsi və ya öhdəliklərin ödənilməsi üzrə tanınan vergidən əvvəlki mənfəət və ya zərər dayandırılmış fəaliyyətlərə şamil edilə bilər və ya mənfəət zərər. Aşağıda qeyd olunmuş maddələr hesabat dövrü üzrə mənfəət və zərərin bölüşdürülməsi kimi maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatda açıqlanmalıdır. Azlığın payına aid edilən mənfəət və ya zərər və əsas təşkilatın mülkiyyətçilərinə aid edilən mənfəət və ya zərər. Əlavə maddələr, başlıqlar və yarım maddələr maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatda yalnız bu cür təqdimatın təşkilatın fəaliyyətinin maliyyə nəticələrinin anlaşılması üçün zərur olduğunda daxil edilir. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti bizim bölüm yenə də maliyyə fəaliyyəti haqqında, maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatı əks etdirəcək və bizi izləməyə də davam edəcək.